Salam platformu həmrəlik turu layihəsinin 2 günlük görüşü Marinovla bugün yekunlaşır. 2 gün ərzində biz Gürcüstanın 8 munisipalitetindən qonaqları getirdik. Marinovun müxtəlif kəndlərinə getdik. Elə Azərbaycanların, ermənilərin və ya Erməni-Azərbaycanın qarşıq yaşadığı kəndləri gəzdik. Topi, Xocorni kimi Gürcü müsəlmanlarının yaşadığı kəndlər Diyokunis və Saimirlöyə getdik. İmerlilərin yaşadığı kəndə. Buradakı kəndlər arasındakı fərqi, infrastruktur fərqi, məktəblərdəki vəziyyət, bağçaların olmaması. Bu gəzdiyimiz kəndlərində sadəcə bağça Saimirlöyə var idi. Və biz bilirik ki, yəni, dilin öyrənilməsi ilə bağçadan başlayır. Ona görə bağça infrastrukturu çox önəmlidir. Bugün isə Hollandiya səfirindən bərabər bugünkü təəssüratlarımızı paylaşdı birbirimizə. Hollandiya səfiri öz ülkəsinin təcrübələrini paylaşdı bizə. Biz buradakı qonaqlarla, 8 müsbətində gələn qonaqlarla təəssüratlı dedilənəcək ki, yəni ilk dəfə belə bir Kömokartlıda Azərbaycanlıların ilmənə yaşadığı bölgəyə ziyaret edilər və real nə yaşadıqlarını, nə vəziyyətdə olduqlarını gördülər və bunları birbirimizə paylaşdıq. İndi bunların çıxış yolunu müzakirə edirik və gələcəkdə daha əməkdaşlıq edərək daha yaxşı nəticələr, mülki məşğulluğun nətər geliştirə bilirik, bunları müzakirə edirik.